Zərdabda Dövlət Sərhəd Xidmətinin kiçik giziri Şəhid Fərid Nofəloğlu Rüstəmovla vida mərasimi keçirilib. Onun nəşə əvvəlcə böyüyüb boya başa çatdığı rayonun Kəndəbir kəndindəki evinə gətirilib. Vida mərasimində Zərdab rayon icra hakimiyyətinin, rayon ictimaiyyət nümayəndələri, eləcə də şəhidin bir yerdə xidmət etdiyi hərbiçi yoldaşları iştirak ediblər. Vida mərasimində iştirak edən izdihamlı kütlə Qarabağ Azərbaycandır, şəhidlər ölməz, vətən bölünməz kimi şüarlar səsləndiriblər. Qeyd edək ki, şəhidimiz 1993-cü ildə rayonun Kəndəbil kəndində anadan olub, ailəli idi və hazırda iki övladı vətənə əmanət olaraq qaldı. Cəmilə Nəsirqızı, Aqil Əsədov, Xanım Mircəfərli, Dünya TV.